Masallı rayonunda Azərişıq Aşıq Səhmdar Cəmiyyətinin əməkdaşları güllələnib. Report xəbər verir ki, hadisə rayonun 7 Oymaq kəndində baş verib. Belə ki, 7 Oymaq kənd sakini 1969-cu il təvəllüdlü Mansur Bəşiroğlu Şahmuradov elektrik enerjisi borcu olduğuna görə onun həyətinə gələn və borcun ödənilməsini istəyən elektrik şəbəkəsi işçiləri ilə mübahisə edib. Heç bir borcunun olmadığını iddia edən abonent evindəki ov silahı ilə Azərişıqın əməkdaşlarına atəş açıb. Nəticədə 3 nəfər müxtəlif dərəcəli xəsarətlər alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. 2 nəfərin xəsarətləri yüngül olduğundan ambulator yardım edilib. Digər əməkdaş Masallı şəhərində yaşayan 1983-cü il təvəllüdlü Ramal Südeyfoğlu Bağırova isə sol körpücü nahiyəni dəlib keçən güllə yarası diaqnozu qoyulub. Hazırda yaralı əməliyyatdadır. Faktla bağlı Masallı rayon prokurorluğunda araşdırma aparılır. Hadisəni törətməkdə şübhəli bilinən şəxs saxlanılıb.